Salam dostlar. Tam original Lenovo-nun bu cür qulaqlığı var bizdə. Huawei FreeBuds 5 modelinə bənzədiblər. Keyfiyyəti yaxşıdır və təmiz fabrik malıdır. Bu modelin qulaqlığı rezinsiz modeldir. Qulaqda rahat şəkildə oturur, vakuum yaratmır və uzun müddət qulaqda qalanda qulağı yormur. Qulaqlıq uzun müddət zaryadka saxlayır. Siz qulaqlıqla ayrıca 5 saata kimi mahnıya qulaq asa bilərsiniz və toplam qabı ilə bir yerdə 28 saat zaryadka saxlayır. Təmiz və keyfiyyətli səs effekti var və rezinsiz olmağına baxmayaraq gözəl bas effekti var. Bluetooth versiyası 5.4 yüksəkdir, dalğa itməsi olmur və səs qırıntısı olmur. Stabil 10 metrə kimi dalğası tutur. Qulaqlıqla danışmaq üçün keyfiyyətli mikrofonları var. ENC sistemini dəstəkləyir. Siz qulaqlıqla danışanda qarşı tərəf sizin səsinizi aydın şəkildə eşidəcək. Qulaqlıqların sudan qorunması da var və qlobal versiyadır, bütöv telefonları dəstəkləyir. Buyurun, original Lenovo.